Rasim Babayev, Əşrəf Murad, Cavad Mircavadov kimi rəsmi sərgilərdən uzaq saxlanılan rəssamlardan başqa Abşeron Ulduzları adlı sərgidə Favorski və Bruninin şagirdi olmuş. 1972-ci il Azərbaycan Dövlət Mükafatı laureatı. Azərbaycan Rəssamlıq Məktəbinin ən görkəmli nümayəndələrindən biri. Xalq rəssamı Səttar Bəhluzadənin nağılvari mavi Xəzər mənzərələrini də görmək olar. Onun 1960-cı illərdə çəkdiyi şəkillərdə neft buruqları xəyali qüllələr kimi görünür. Xəzər qürubunun axıcı rəngarəngliyi Van Gogha puantilistlərə müraciətdir. Onun qədim atəş əsəri, industrial mövzunun qeyri-adi axarda həllinin parlaq nümunəsidir. Usta Bakını neft hasil edilən qara şəhər ərazisindən təsvir eləyir. Şəkil, rəssamın çox sevdiyi göy-mavi qammalarda yüngül, titrək yaxmalarla çəkilib. Platforma və neft buruqları incə cizgilərlə verilib. Uzaqda şəhər görünür. Torpaqdan çıxan alov şəfəqləri ilə Bakının qədim simvolu olan Qız qalasını bəzəyərək mənzərəni sehirli nağla çevirir. Ümumiyyətlə, hər hansı bir sənətkar haqqında danışmaq böyük kiçikliyinə asılı olmayaraq çətindir. Çünki o sənətkarın öz dünyası var, dünyaya öz baxışı var, öz görüşləri var. O ola ki, Səttar Bəhluzadə kimi, mən bu sözdən qorxmuram, dahi sənətkar. 72-ci ildə dövlət mükafatına, Azərbaycan dövlət mükafatına təqdim olunan rəssamların sərgisi oldu Vəcihə Səmmədov adına sərgi salonunda. Və mən orada, deməli ki, ilk dəfə Səttar Bəhluzadənin əsərlərini gördüm. Qəribə şeydir və Səttar Bəhluzadənin əsərlərini görəndə birinci növbədə məni tutan nə oldu? Hətta rənglər də yox. Mən elə gəldi ki, o, onun təsvir elədiyi güllər, çiçəklər, otlar, bütün bunların bəlkə də özü də bilmədən, bəlkə o intuitiv belə bu təsvir elirdi o. O güllərin ətrini təsvir elirdi. Hava yox, güllərin ətrini, raihəsini təsvir elirdi. Bəlkə də Səttar Bəhluzadəni dünyaya tanıdan, heç özü də bilmədən. Yəni ki, rəngə aludə olan rəssamlar çoxdur dünyada. Amma Səttar Bəhluzadədir, mənə elə gəlir ki, hamısından fərqləndirən o təbiətin ətrini verməkdədir. Səttar təpədən dırnağa kimi yaradıcı adam idi, bənzərsiz bir adam idi. Yəni, Səttar Bəhruzadə, hətta 1972-ci ildə Azərbaycan Respublikasının dövlət mükafatını alanda Azərbaycan radiosunda onun bir çıxışı var. Çıxışında deyir ki, tələbəlik vaxtı mənim həmkarlarım da, müəllimlərim də düşünürdülər ki, mən tematik tablo ustası olacağım. Ancaq mən onların etimadını doğruda bilmədim, mənzərəçi oldum. Bildiyimiz kimi, yəni, tarixi canlıda əsərlər çox çətinliklə yaradılır. Ancaq Səttar Bəhluzadə, hətta o vaxtları o diplom ərəfəsində bir yox, iki iş işləmişdi. Yəni, Bəz qalasının müdafiəsi və Babək üsyanı iki əsərini işləmişdi. Yəni, bu adam, demək, bir növ o tematik tablo ustası olmağa hazırlaşdığı bir dövrdə Abşeron dolanır, gəzir, ilk olaraq Qubada olur və təbiət doğrudan da bunu çox cəlb eləyir və ilk etüdlərini çəkir və bu etüdlərindən sonra da bir neçə iri həcmli əsərlər işləyir və bütün bu əsərlər tamaşaçılar tərəfindən çox maraqla qarşılanır. Çünki bu bir növ Azərbaycan təbiətinə yeni bir baxış idi. Səttardan qabaq da, sonra da məsələn o qədər mənzərə çəkənlər olub ki,
Ancaq heç kim Səttar baxışını təbiətə yönəldə bilməyib, göstərə bilməyib. Səttar 100 ildən biraz əvvəl, uzaq 1909-cu il dekabrın 15-də qədim Əmircan kəndində sadə əkinci Bəhlul Bəhlulzadənin ailəsində dünyaya göz açıb. Atasının ağına belə gəlməzdi ki, vaxt gələcək, oğlu nəinki öz ölkəsində, hətta onun hüdudlarından çox-çox uzaqlarda tanınan məşhur sənətkar olacaq. Azərbaycanın xalq rəssamı fəxri adına Respublika Dövlət mükafatına layiq görüləcək. Onun əsərləri dünyanın müxtəlif ölkələrində sərgilənəcək. Səttar əvvəl Azərbaycan rəssamlıq məktəbini, daha sonra Surikov adına Moskva Dövlət Rəssamlıq İnstitutunu bitirib. Moskvadan qayıdandan sonra bir müddət vaxtı ilə təhsil aldığı rəssamlıq texnikumunda çalışır. Pedagoji fəaliyyətinin əsr yaradıcılığa mane olduğunu görüb, müəllimliyə əlvida deyir, müxtəlif janrlarda əsərlər yaratmağa başlayır. 1947-ci ildə mənzərə janrında çəkdiyi Bakıda Atəşfəşanlıq əsərinin sərgidə rəğbətlə qarşılanmasından sonra o, sənətdə öz yolunu tapdığına inanır. Səttar Bəhlulzadə Favorskinin tələbəsi olub, bilirik. Favorski dünyanın ən böyük qrafiklərindən biri idi. Qravür ustası idi, özü də ki, kitab bəzəkçisi idi. Fəqət Səttar Bəhlulzadə orada dayanmadı, qravürdə dayanmadı. Onu həmişə rənglər Azərbaycan təbiəti çəkirdi, özünə çəkirdi, cəzb eləyirdi. Və birdən-birə uzun bir yola çıxdı. Adamlar da onu cəlb eləmirdi. Baxmayaraq ki, portretlər işləmişdi, Babəkin, Fətəli xanın, Füzulinin portretlərini və birbaşa rənglərə, Azərbaycan təbiətinə kökləndi o. Çünki Azərbaycan xalçasını görən bir insan idi. Sultan Məhəmmədin, Ağa Mirəyin miniatürlərini görən, onun rənglərini görən bir insan idi. Füzuli poeziyasını əzbər bilən bir insan idi. Bu, başqa cür ola bilməzdi. Yeri gəlmiş ki, mən deyim ki, Tretyakov qaleriyası sonradan Səttar Bəhlulzadənin o tablolarını, o məşhur əsərlərindən mənə elə gəlir ki, heç birini almadı, amma qravürlərini aldı. 5 dənə qravürlərindən, bəlkə də demək istəyirlər ki, Favorskinin tələbəsi sənə, yəni ki, Favorski səni öyrədib. Yox, Favorskidən orada heç nə, sonradan heç nə qalmadı. Müasirləri onu aramızda gəzən dahi deyə çağırardılar. Sağlığında bu cür şəhsiz təsdiq tək-tək sənətkara qismət olur. Bu mənada Səttar Bəhlulzadə doğrudan da xoşbəxt sənətkar idi. Və bugün tam əminliklə və cəsarətlə demək olar ki, Səttar Bəhlulzadə Azərbaycanın vizit kartlarından biridir. Adı Azərbaycan boyakarlıq sənəti tarixində mənzərə janrının yaradıcılarından biri kimi həmişəlik həqq edilmiş Bəhlulzadə bu şöhrətə mənzərə janrında davamlı axtarışlar aparması nəticəsində nail olmuşdu. Özü söhbət edirik ki, 60-cı illərdə Ceyranbatan gölü qurumağa başlayırdı. Və elə bütün məclislərdə bunun söhbəti gedər ki, Bakı susuz qalacaq. Bu Ceyranbatan qurusa görəsə nə olar? Onda bildiyimiz kimi, demək, Bakını iki yerdən sonra təmin edirdilər. Biri Ceyranbatan gölü idi, bir də Şollar suyu idi. Deyir, bir dəfə deyir, mən deyir, nəsədir, özüm deyir, bu qurunma prosesini görmək üçün, öz gözümlə görmək üçün getdim Ceyranbatanın kənarına. Avtobusdan düşdüm, yaxınlaşdım gölə, indiki kiminin gölün ətrafı bütün yaşıllıqdır. O vaxtlar bir bomboz çöllü idi. Yaxınlaşdım, çöllü idi, belə baxdım, deyir, gördüm, deyilə gözü dəyəsi bir gözəllik də görənmədim. Yaxınlaşdım suya, gördüm ki, su 1-2 metr çəkilib dala. Və o çəkilən yer biraz qaysaqlanıb. Və qaysağın birinin altından bir dənə lalə qönçəsi baş qaldırmaq istəyir. Kösək də onu qoymurdu. Mən də o kəsəyi götürdüm, attım, lalə dikəldi. Ətrafa baxdım, bir dənə başqa gül yox idi, bir yoxdur.
Və bu bir lalənin o bir növ həsrəti onu başa qaydandan sonra torpağın arzusu əsərini yaratmağa məcbur etdi. Yəni o bütün gölün ətrafını laləli çəkib. Yəni ömründə Ceyranbatan ətrafı belə laləli olmur. Ancaq hamımız inanırıq ki, bu gözəllik ola bilər. Bax, səslərin yəni su olan yerdə gözəllik olmalıdır. Yəni bir deyək ki, deyimini, yəni bir obrazlı şəkildə təqdim etməsi bir növ Ceyranbatan gölünü gözəllik rəmzinə çevirdi. Bütün sənətsevərlər onu doğma diyarın təbiətini tərənnüm edən epik panoram mənzərələrinin müəllif adlandırır. Ömrünün çoxunu içi şəkil qovluqları ilə dolu olan çantası çiğnində ölkəni gəzir, vətənin zəngin təbiətini kətana köçürməyə çalışırdı. O, öz fırçası ilə bizə vətən torpağını vətəndə yaşaya-yaşaya təzədən tanıtdırdı desək, səhv eləmərik. Özü deyirdi ki, gəzib gördüyü yerləri tanımaq üçün yox, tanıtmaq üçün çəkib. Onun günəşli Afşeronun, Qarabağ yaylaqlarının, Bürkülü Muğanın və Azərbaycanın digər yuşələrinin obrazlarını təcəssüm etdirən mənzərələrinin rəngləri lirikdir, lətifdir, şəffafdır və yüngüldür. Cənub təbiətinin bahar təravətli, poetik gözəlliklərlə dolu obrazları həmişə Bəhlulzadəni özünə cəlb eləyirdi. O, baharın nəfəsinə, ağacların çiçəklənməsinə, doğma çəmənlərin və bağların yenilənməsinə heyran idi. Həqiqətən də Azərbaycan onun gözündə böyütdü və Azərbaycanımızı dünyada böyütdü. Səslərim şey deyir ki, mən Azərbaycanı tanımaq üçün, yox, tanıtmaq üçün çəkirəm və ona görə də bu əsərlərdə kifayət qədər bədii yalan, şişirtmələr var. Yəni, əslində, yaxşı sənət əsəri mütləq bunlarsız keçinmir. Yəni, ancaq bu yalan, bu bədii şişirtmə o miqyasdadır ki, o tamaşasını inandırır. Sətlərin mənzərlərinə baxanda çox deməzsən ki, belə gözəllik ola bilməz. Oradan da o tamaşasını inandırır ki, belə gözəllik ola bilər və ona görə də onun təbiəti poetik dona bürünməsi, ona bir romantik görkəm verməsi, yəni nə qədər duyğulandırıcıdır ki, əsərlərə baxanda görürsən ki, həqiqətən də burada təbiətə belə onu dərindən sevən bir insanın gözü baxıb və onu içində mənləşdirərək, yəni özününkiləşdirərək, yəni insanlara təqdim edir. Səttar Bəhlulzadənin əsərləri bir növ Azərbaycan təbiətinin bir rəmzinə çevrildi və Səttar Bəhlulzadənin həm də bu əsərləri mənzərə və natürmort sahəsində yaratdığı əsərlər həm də ona görə qiymətlidir ki, Səttar Bəhlulzadə zamanında Azərbaycan rəssamlığında 3-cü, 4-cü dərəcəli sayılan bir janrı gətirib Mikail Abdullayevin, Tahir Salahovun, Torun Ərmənbabovun səviyyəsinə qaldırdı. Yəni, bu onun böyük xidməti idi, böyük xidməti idi. Və Səttar ilk dəfə Azərbaycan rəssamlığında mənzərəni düşündürücü elədi. Səttar Azərbaycan rəssamlığına fəlsəfi mənzərə janrını gətirdi. Səttar Bəhlulzadəyə qədər çoxumuz belə işıqlı və rəngarəng Azərbaycan tanımırdıq. Digər rəssamların əsərlərində təsvir edilən bütün bu dağlar, düzlər, meşələr, qədim abidələr və müasir kəndlər, sahiliyani qumlar, şəlalələr və Xəzər Bəhlulzadə fırçası ilə öz poetik xarakterini tapdı. Hətta neft buruqları belə onun şəkillərində sirli, canlı, zərif məhluqlar kimi görsənir. Onun yaradıcılığını mübaliğəsiz Azərbaycanın qeyri-adi təbiətinə və adamlarına həsr edilmiş him adlandırmaq olar. Səttar son əsərin variantını işləyənə qədər çox eskizlər edərdi. Görürsünüz, o A4 formatında işləyirdi, sonra onu gündəliyində işləyirdi, başqa bir kartonda işləyirdi və hətta müəyyən bir təbiətin təsvir edəndə oradakı detalların hamısını xırdalığına qədər işləyərdi. Və sonra kətanını köçürəndə o xırdalıq orada itib gedərdi.
Çox maraqlı bir şeydir. Yəni, bu rəssamlıqda adətən belə şeylər olmur. Yəni, öyrənirdi, obyekti sona qədər öyrənirdi, incəliyinə qədər öyrənirdi və sonra onu geniş ümumiləşdirmələrlə verirdi. Bu, böyük sənətkarlıqdır. Yəni, o baxımdan Səttar, yəni, həqiqətən də həm metodoloji üsuluna görə, həm təbiətə yanaşmasına görə, ümumiyyətlə, son vaxtlar məyadıma gəlir, heç gedib görsən ki, etüd zad eləmirdi. Yəni elə gedirdi, masivlərə baxırdı, artıq bir növ təbiətin rəyləri onun beynində idi. Yəni onun da özünün də bir texnikası var ki, onu mən öz şahidi eləmişəm. İndi son vaxtlar bəzən o yüzdən rax təzə Səttar kopya eləyənlər ortaya çıxıblar. Çox belə yaxşı bir işlə məşğul deyillər, onu da demək lazımdır. Yəni elə baxırlar gözün Səttarın rəng baxımından təkrarını yarada bilirlər, ancaq o texniki baxımından onu eləyə bilmirlər, çünki yanında olmuyor bura ki, Səttar necə onu işləyirdi. Göygölün təsviri o vaxtlar Respublikanın əsər rəssamlarının yaradıcılığında yer almışdı. Amma onların arasında 1965-ci ildə yaradılan Kəpəzin Göz Yaşları əsəri bədii həllinə və məna məzmun tutumuna görə başqalarından fərqlənir. Bugün Azərbaycan Milli İncəsənət Muzeyində nümayiş edilən mənzərənin maraqlı yaranma tarixçəsi vardı. Səttardan qabaq da, sonra da Göygölü o qədər çəkən rəssamlarımız olmuş ki, sayı gətirmək mümkün deyil. İndi Səttar o vaxtları nədənsə də müraciət eləməmişdi bu mövzuya. Özü mənə nəql edir ki, 60-cı illərin ortalarında Toğrul Nərman Bəyev, Tarih Salov və mən Qazaqdan deyə Bakıya qayıdırdıq. Gəncə səsanda dedim ki, gedəyim bir Kəpəzə baş çəkəyim. Biz də gedəkdə maşın altımızdan. Gəldik, çıxdıq xarik gördük, tamam Kəpəz dumana bürünüb, hər yer duman, heç nə görükmür. Biraz yandıq, gedib də Səttar da dumandı da, çağ gedək Bakıya. Dedi, yox, mən getmirəm. Bəs nə etsən? Dedi, mən Kəpəzi görməsəm, getməyəcəm. Bakışı, bu duman nə vaxt çəkiləcək, Allah bilir. Dedi, siz gedin, siz gedin, mən qalıram. Bəni bir Səttarı qoyub gedənməz, dedi. Qaldıq, iki sutka qalıb orada qonaq evində. Və üçüncü gedirdi, səhərisi gündür. Bir gün səhərçidən qışqırdı, Kəpəz, Kəpəz, Kəpəz. Hamıdır, olan ki, nə olub, nə olub, dedi, Kəpəzin qabağı açılıb. O bir müşahidə elədi onu və onun o dağların rənginin suda əks olunması və onları qaydandan sonra Kəpəzin göz yaşları adında əks elətdirdi. Yəni, görürsünüz, o dağların suya düşən kölgəsinə bir göz yaşı anlamı verdi. Burada bəlkə də Səttar təbiətin yaratdığı gözəllikdən ilhamlanıb və sanki burada insanoğlu ilə təbiət bir-birinə meydan oxuyur. Biri gözəlliyi yaratdığı üçün, digəri isə onu duyduğu üçün. Bəlkə də Kəpəz doğrudan ağlayır. Niyə də ağlamasın? Kəpəz nələrin şahidi olmayıb? Cavad xanın üsyanının şahidi olub. Şəhərin Yelizavetobonlaşmasının, kirabadlaşmasının şahidi olub, belə dağ niyə də ağlamasın? Yəni, doğrudan da bu əsərdə elə o ad vermə, yəni ki, Kəpəzin göz yaşları tamaşaçını istər-istəməz sual burulğanına salır. Zadə Gəncəni, Lənkəranı, Qarabağı xüsusi həvəslə çəksə də, sonda yenə də sevimli Abşeronuna qayıdırdı. Abşeron axşamları, Abşeron mənzərəsi kimi əsərlər yaradan rəssam deyirdi ki, Abşeron torpağı
əsl kəndlinin ovcunun içi kimi qüdrətli və kələ götürdü. Müxtəlif rənglərin yeni çalanlarını kəşf eləyərək, onların ahəngindən gözəl lövhələr yaradıb Bəhlulzadə. Rəssamın rəng palitrasının zənginliyi, poetik ovqat və kolorit gözəlliyi ilə seçilən orijinal üslublu əsərləri milli təsviri sənətin ən qiymətli inciləri sırasındadır. Ümumiyyətlə, Səttarın çox maraqlı ad qoyma siyasəti var idi. Çox vaxt elə əvvəlki rəssamlarımız indi də bu ad qoymaya çox belə mexaniki yaraşırlar. Bəzən heç uyğun gəlmir, bəzən görürsən ki, kompozisiya nömrə 25, nə bilir, belə şərt adlarla qoyurlar. Ancaq Səttar baxsız əsərlərinə, yəni görürsən ki, bunun hər adında bir məna var. Hətta elə adları qoyurdu ki, görürsən heç elə bir kənd adıdır, nə bilim, bir yer adıdır ki, o da məşhur deyil. Ancaq Səttarın əsərində o əsər yer almaqla görürsən məşhurlaşırdı. Çəkib corat yemişləri. İndi coratda yemişlər yoxdur bu sənd. Yəni elə adları yazırdı ki, görürsünüz ki, bunlar həm də torpağın bir təbliğatına çevrilirdi. Yadıma gəlir 1973-cü ildə bunu öndərimiz Heydər Əliyevin təşəbbüsü ilə Nəsiminin Moskvada 600 illik yubileyə qeyd olunanda Azərbaycandan bir mədəni tədbir kimi Səttar Bəhruzadənin Moskvada sərgisinin açılması təklif olunmuşdu. Və o vaxtlar belə bir qayda var idi ki, əsərlər Moskvaya gedməmişdən əvvəl siyahını göndərirdilər, Moskva onu təsdiqləyəndən sonra əsərləri apardılar Moskvaya. Siyahını göndəriblər, bir müddət sonra cavab gəlib, oradan təklif edilmək ki, iki əsərin adı dəyişilsin. Bunlardan biri, demək, Səttar adlandırmışdı onu Gəncə Gölü, bunu elisidir Göygöl, ikincisi də Gəncə Çınarlarıdır. Bunun da elisiz Kirabat Çınarları. Səttar bunu oxuyur, deyir ki, ya o sərgidə o əsərlər öz adı ilə nümayiş olunacaq, ya o sərgi olmayacaq. Məsələ böyüyür, gelib çıxır Heydər Əliyevə. Heydər Əliyev də qulaq asır, 5-10 saniyədir belə də fikirləşir, dərhal zavir edir, Səttar düz eləyir. Və əsərlər də, təbii ki, Heydər Əliyevin Moskva zəngindən sonra öz adı ilə göstərilib. Qaydandan sonra emlatxanada oturmuşdu, mən elə bir cavanlığıma saldım, belə bir göndəmdiz bir sual verim ki, Səttar müəllim, iki dənə ada görə niyə sərgini pozurdu da, onlar da elə deyək kimi göstərilərdi, deyə sən bilmirsən. Dedi, onu mən bilərəkdən yazmışdım Gəncə Gölü. Və o Moskvada istər-istəməz sual da vuracaqdı. Və bələdçidən soruşa deyilər, bu Gəncə Gölü haradır? Bax, xəritədə belə bir göl yoxdur axı. Yəni, dolayısı Azərbaycanın tarixinə işarə edirdi. Yəni, görürsünüz, adi bir mənzərə ilə nə qədər təbliğat iş görmək olar. Səttar Bəhruzadə yaradıcılığının özünə məxsus xüsusiyyəti var. Bu, onun əsərlərində aydın görünür. Bəhlulzadənin dəstixətti rəng seçiminə, incə, yüngül rəng ahəngdarlığına, şəkil çəkməyin xüsusi improvizasiya üslubuna görə ilk baxışdan tanınır. Bu qeyri-adilik onun daxili fəlsəfi aləmi ilə, dünya görüşü və fitri istidadı ilə bağlıdır. Onun mənzərə peyzajlarında, intim lirik natirmortlarında, incə xalça ornamentlərinin düzülüşünü əks etdirən ənənəvi xalq yaradıcılığı motivlər hiss edilir. Səttar Bəhrulzadənin əsərləri poeziya kimidir. Onlarda zəngin əhval-ruhiyyə var. Onlar emosionaldılar. Buna görə də ağılla deyil, hisslərlə qəbul olunurlar. Kətan üzərində bütün bunların əbədiləşdirilməsi Səttara heç də asan başa gəlmirdi. Təbiətin qarşısı alınmaz gücünü və onun təkrarsız gözəlliyini maksimum dərəcədə rəngarəng çatdırmaq və lazımi məqamı tutmaq üçün o böyük qüvvə və vaxt sərf edib. Rəssam özü etiraf edirdi. Çoxları düşünür ki, mən istədiyim vaxt çərçivəyə salınmış kətanı
rənglər palitrasını götürürəm və heç bir əziyyət çəkmədən təbiət həyatının müxtəlif anlarını təsvir edirəm. Bu yanlış fikirdir. Mənim lap əvvəldən belə bir adətim olub. Əsərlərimin bəziləri üçün əvvəlcədən eskizlər çəkirəm, bəzi hallarda isə gördüklərimi yaddaşımda saxlayıram. Azərbaycan təbiətində, Azərbaycan torpağında elə bir məkan, elə bir yer yoxdur ki, Səttar Bəhruzadənin ayağı ora dəyməsin. Qarış-qarış gəz bu Azərbaycan torpağını. Ən uca nöqtədən, xınalıqdan tutmuş, Abşeronun qumlarınacan, dənizinəcən, torpağınacan. İnsanlar onun əsərlərində yoxdur. Təkcə bir insan var, o da anasıdır. Anası da ana torpaq, ana vətən rəmzi kimi. Elə bil, birləşib, torpaqla birləşib. Haqqında bu gün də çox danışılan Səttar rəngləri, Səttar yaxmaları üzərində xüsusi dayanmaq lazımdır. Yaradıcılığının bir çox spesifik xüsusiyyətləri kimi əsərlərindəki rəngləri də qeyri-adi və misilsizdir. Onun palitrası təkrarsızlığı ilə seçilir. Rəngin Allahı idi, yəni o rəngləri elə bir ustalıqla yaradır ki, insan doğrudan da o əsərin qabında duyğulanırdı. Yəni əsərin əslində elə sənin əsərinin hər birinin missiyası insanı duyğulandırmaqdır. Səttar isə ayrı bir aləmdir. Muzeyə gəzirsiniz, görürsünüz, otağı keçdikcə insanda görürsünüz müxtəlif belə xoşa gəlməz bəlkə də duyğular yaranır. Səttarın salonuna girəndə insan tamam işıqlanır. Yəni o qədər orada müsbət aura var. Səttar Bəhruzadə işlərində sarı, mavi, çəhrayı, narıncı rənglərə, limon, portağal və zoğal rənglər kimi çalarlara üstünlük verirdi. Maraqlıdır ki, əsərlərində üstünlük təşkil edən bu rənglər adamı qətiyyən yormur, bezdirmir. Əksinə, onlar sanki qəlbi xüsusi bir işıqla nurlandırır, fərəhləndirir. Səbəbi odur ki, rəssam yaxmaları ustalıqla və zövqlə eləyib. Bir rəngdən digərinə keçmə tədricən və hiss olunmadan işlənib. Səttar bilirsiniz, biraz kəskin adam idi. Yəni belə uşaq kimi tez küsən idi, tez barışan idi. Ancaq qarşısındakı adamın baxmazdı kimliyi, yəni sözü deməkdən çəkinməzdi, bəzən onun əziyyətini çəkirdi. Mən sizə deyim ki, Sovet dönəmində ondan əsərlərini qiymətini aşağı salmaqla hayf alırdılar. Yəni, tutaq ki, Tarih Salavon işini alırdı 10 min manata, bunun tutaq ki, Xəzər Gözəl əsərini alırdı 600 rubla. Mən onun haqqında, kitabda da onunla qeyd eləmişəm, Qazaxıstanlı qonaqlar biləndə ki, 600 rubl bu əsərə qiymət verirlər, başlarını tutublar. Bu qədər insafsızlıq olar. Yəni, bu, bəlkə də dünya rəssamında analoq olmayan bir əsərdir. Yəni, o Xəzər Gözəli ki, göy rəngi müxtəlif çalarları ilə boyutda bir əsər yaradasan. Həqiqətən Səttar Bəhruzadə yalnız yaradıcı planda deyil, xasiyyətcə də nadir və təkrarsız insan idi. Bəzən o son dərəcə mehriban və nəzakətli, bəzən isə əsəbi və kəskin olurdu. İllərlə dostluq etdiyi, düz çörək kəsdiyi adamdan bir anın içində üz döndərə.
emalatxanasının və qəlbinin qapısını onun özünə bağlaya bilərdi. Xarici görkəmcə də o ətrafdakılara bənzəmirdi. Ümumiyyətlə, heç kimi oxşamırdı. Çox təvəzzükar, arıq bir adam idi. Nurlu mavi gözləri vardı. Həmişə sadə geyinərdi. Özünün qeyri-adi görünüşü ilə səliqəsiz halda üzünə tökülmüş uzun saçları, qapqara yanmış dərisi ilə o, hardansa Abşeron qumlarında peyda olmuş nağılvari bir obrazı xatırladırdı. Onunla elektrik qatarında, avtobusda yol gedən, çayxanada ətrafında oturan adamların çoxunun heç ağlına da gəlməzdi ki, bu sadə geyimli, az qala pinti görkəmli adam çəkdiyi şəkilləri ilə insanları heyran edən məşhur Səttar Bəhluzadədir. Mən onun bir bioqrafı kimi, yəni onun yaradıcı, onun tədqiqatçısı kimi deyə bilərəm ki, yəni çox şeylər var ki, geniş oxuculara, tamaşaçılara məlumdur. Mən ancaq onları mən bilirdim. Yəni o müəyyən fiziki qüsurlarla dünyaya gəlmişdi. Və o fiziki qüsurları bu bilirdi. Və bu fiziki qüsur çoxlarına çox iri görükürdü. Ancaq o sənəti ilə o böyük maniyəni çox kiçiltdi, yəni bəlkə də əritdi. Sənəti onun bir növ o fiziki çatışmazlığını üstələdi. Və mən deyərim ki, o fiziki qüsur hansımızda olsaydı bəlkə də intihar edərdik. Ancaq Səttar Bəhluzadə boynunda o cür ağır mənəvi, psixoloji yükü daşıya-daşıya bu qədər böyük bir gözəllik yaratdı. Bu qəhrəmanlıqdır. Mən düşünürəm ki, bu qəhrəmanlıqdır və bunu yalnız Səttar kimi adamlar elə bilərdi. Və onu unutdurmaq üçün o bütünlüklə yaradılığa qapandı və sənətin məcnunu oldu. Mənə gəlir ki, sənətə məcnunluğu onu yaşatdı. Onun dünyaya çox fərqli baxışı da bir Allahın lütfü idi. Yəni, bir yandan elə bil ki, dırnaqarası onu qarğısa da, digər tərəfdən elə bil ki, təbiətin qapısını onun üçün açmışdı. Yəni, bizdən nə bacarırsan götür demişdi və Səttar da onu götürdü, sona qədər götürdü. Qurban olum naxış düzən əllərə, qurban olum naxış düzən Və onu da qeyd etmək lazımdır ki, Bəhluzadə təbiətin son dərəcə əliaçıq, xeyirxah adamı olub. Ünsiyyətdə olduğu hər kəsə öz əsərlərini hədiyə edirmiş. Məhz buna görə də şəxsi kolleksiyalarda onun əsərlərinin sayı muzeylərdəkindən xeyli çoxdur. Və vəfatından sonra dostları onun əsərlərinin siyahısını tutmaq istəyəndə bu heç də asan olmadı. Onun mənzərələri Bakının, Moskvanın, Leninqradın, Tiflisin evlərində idi. İşlərinin xeyli hissəsi Azərbaycanın şəhər və kəndlərində qorunurdu. Səttar öz mənzərə şəkillərini rayon və kənd klublarına, məktəblərə göndərib hədiyyə edirdi. Səttarın bədii iş haqqında dəqiq fikir söyləmək çox çətindir. Yəni, onun əsərləri, demək olar ki, nəinki Azərbaycanda, ümumiyyətlə, keçmiş eseri məkanında kifayət qədər geniş yayılıb. Və mən Səttar Bəhluzadəyə həsr olunmuş sənətin məzmununu kitabı üzərində işləyərkən bu bədii irsi bir araya gətirməyə çalışdım. Və bugün mən deyə bilərəm ki, 200-ə qədər onun əsəri dövlət tərəfindən alınıb. İçində bunun çoxsu rəngkarlıq əsərləridir. Bir qismi də qrafikadır. Yəni, Səttar Bəhluzadə 34 illik yaradılığı dövründə
nə qədər sərgidə əsər göstəribsə, onun dövlət hamısını alıb. Təbii ki, Səttarın yaradığı 200 əsərdən ibarət deyil, bəlkə də 2000-dən çoxdur. Və qalan işlərin hamısını hədiyə edib. Səttar bir adama əsər satmayıb. Və ona görə də hətta 1966-cı ildə Praqada onun qrafik əsərlərinin sərgisi olanda Praqa Milli Qaleriyası onun 5 əsərini almışdı. Və ona pul təklif edəndə ayağını dirədi ki, mən pul almayacağım. Hətta bu muzeydir, yəni muzeydən də ala bilərdi. Yəni bir xarici olduğuna görə o əsərini məsələn hədiyyə eləmişdi. Sonra bir xarici diplomatlardan bir nəfər gəlmişdi mətbəxanasında, xoşladığı bir əsəri almaq istədiyini demişdi. Səttar dedi ki, mən satmıram. Mən sənə hədiyyə edirəm bunu. Dedi ki, axı bu çox böyük hədiyyədir. Səttar cavab vermiş ki, mən kiçik hədiyyələr eləmirəm. Mən də böyük hədiyyələr verirəm. Azərbaycan torpağında pirlər var, müqəddəs yerlər var. O pirlərdə mücəvvirlər var. Olub, bəlkə indi də var. Bölgələrin çoxunda var. O mücəvvirlər gecə-gündüz o pirin ətrafındadır. Silib süpürürlər, pirə gələn insanları qəbul edirlər. Onların qabağına çıxırlar. Onlara yer göstərirlər, yol göstərirlər və pirdən tutuya verirlər. Tutuya verirlər, torpaqdan tutuya verirlər, daşından, pirin daşından tutuya verirlər. Mənə elə gəlir ki, Səttar Bəhlulzadə Azərbaycan torpağının, Azərbaycan təbiətinin mücövrüdür. Və o tutuya yerinə öz əsərlərini paylayıb. Dünya təsviri sənətində elə bir sənətkar tanımıram ki, öz əsərlərini, hətta yağı qurumamış, rəngi qurumamış əsərlərini qapısını döyən uşaqdan böyüyə hədiyə eləsin. Bu səxavətdə rəssam dünyada yoxdur. Amma bütün qəribəliyinə, başqalarına bənzərsizliyinə baxmayaraq, Səttar Bəhlulzadə həmişə xalq arasında həm bir insan, həm də bir rəssam kimi çox sevilirdi. Onu tanıyan hər kəs doğmaları, dostları, qonşuları və hətta ona həsəd hissindən uzaq olan həmkarları belə Səttara pərəstiş edirdilər. Ən əsası isə onu Allah sevirdi. Onu böyük məhəbbətlə yaratmış Allah. O isə öz növbəsində elə belə bir məhəbbətlə öz əsərlərini yaradırdı. Səttar ümumiyyətlə həm də çox hazır-cavab adam idi. Bu Gülüstan əsərində çoxlu gül çiçək dolu çəmənlik və onun üzərində toplaşan quşlar təsvir olunub, çoxlu sayda quşlar təsvir olunub. O vaxt Sovet dönəmində belə bir ənənə var idi, məşhur rəssamlarla müqavilə bağlayırdılar. Müəyyən bir məşhur sərgilərin ərəfəsində müqavilə bağlayırdılar. Bu baxımdan Səttar da müqavilə əsasında bu Gülüstan əsərini işləyirdi və əsər böyük olduğundan onu hər dəfə aparıb o sərgi komitəsinə göstərmək imkanı yox idi. Ona görə də Rəssamlar İttifaqında, Mədəniyyət Nazirliyində səyyar bir sərgi komitəsi yaratmışdılar ki, bunlar getsinlər elə emalatxanalarda həmin o müqavilə bağladığı rəssamların əsərləri ilə yerində tanış olsunlar. Üç nəfər həmin komissiyanın üzvü bir gün Səttarın emalatxanasının qapısını döyürlər. Gəlirlər ki, bəs gəlmiş ki, əsərin vəziyyətini yoxlamağa. Deyir, qutarmışam. Baxırlar ki, qutarıb əsəri, quşlar, güllər. Baxırlar. Sonra bir-birinə nəsə xosunlaşırlar, deyir ki, Səttar müəllim, bu quşlar yaman çox deyir burada. Bəlkə bundan biraz azaldasınız. Deyir ki, yox, azaldan belə, mənim fikrim belədir. Orada da məna var. Üçün nə məna? Quşlar yoxmuşlar, biraz yığışdırırlar da, azalt biraz. Deyir, yox, olmaz, mənləməz. Otururlar, nəsə çay içməyə, biraz oradan-buradan söhbət edirlər.
İndi dururlar getməyə, yenə qayıdırlar getməyə, hətta quşlardan biraz azaldı. Hətta görür ki, əl çəkmir. Deyir ki, ki bunlar quş deyil, bu Azərbaycan xalqıdır, yüksəlişdədir. Mən bunu obrazlı şəkildə vermişəm, quş qiyafəsində. Deyir, olsun da, anda azalt da bunlar biraz da. Çünki görür, əl çəkmirlər. Palitranı götürür, rəngi düzəldir, müvafiq o da uyğuna. Gəlir, üç dənə quşu silir. Deyir, niyə üç dənə? Deyir, sizi sildim. Siz o yüksəlişdə yoxsunuz. Yəni, bunu götürüb yerində hazır cavab olaraq bunun cavablarını verir. Əsər də elə olduğu kimi də sərgidə göstərilir. Bugün də o, Azərbaycan Milli Nisiyyət Muzeyinin daimi eksponatlarındandır. Səttar Bəhlulzadənin ev muzeyi 1994-cü ildə Heydər Əliyevin sərəncamı ilə yaradılıb. Mədəniyyət və Turizm Nazirliyi rəssamın yaşadığı evdə əsaslı təmir bərpa işləri aparıb, ev muzeyinin yeni ekspozisiyasını yaradıb. Ən əsası, təmir zamanı evin köhnəliyinə toxunulmayıb. Rəssamın şəxsi əşyaları, kitabları, fırçaları, yatağı, yazı stolu olduğu kimi qorunur. Aramızda gəzən dahinin nəfəsi üçün ən çox darıxan yan-yana düzülən fırçaları, bir də rahatlıq tapdığı çarpayısı idi. Muzeyimiz iki mərtəbəli binadan ibarətdir. Birinci mərtəbədə Ömər Eldarovun yaratdığı heykəlin, surəti, gipsdən olan surəti və Səttarın əsərləri əks olunan Azərbaycan xəritəsi. Həmçinin görkəmli şəxslərin, ümumiyyətlə dostların Səttar haqqında sözləri nümayiş olunur. İkinci mərtəbə isə ekspozisiya, 5 otaqdan ibarətdir ekspozisiya zalı, zalları. Burada birinci otaq Səttarın iş otağıdır. Burada onun malberti, palitrası, özünün etüd şantası, rəngləri, fırçaları nümayiş olunur. Həmçinin bu otaqda Səttarın öz otağı olub. Yataq otağında bəzi əşyalar öz əşyalarıdır. Hamısı öz mebellər necə var, elə olduğu mühit saxlanılıb. Bütün otaqlarda demək olar ki, həmin mühit saxlanılıb. Bu qonaq otağı da Səttar Bəhzadənin çoxlu qonaqlıqlar olub həmişə. Kitab rəflərində onun dostların bağışladığı kitablar, özünün kitabları, hədiyyələr hamısı nümayiş olunur. O biri zalda isə vitrinlərdə Səttar Bəhlulzadənin şəxsi sənədləri, həmçinin ona bağışlanan teleqramlar, dövlət tərəfindən göndərilən məktub teleqramlar, hədiyyələr ad günündə və ya bayramlarda təbrik teleqramları nümayiş olunur. Muzeyimizin əməkdaşı tərəfindən Səttar Bəhzadənin institut yoldaşı Surikov adına, o vaxt tələbəlik yoldaşı olan Çingiz Əhmərovun çəkdiyi portret aşkarlanıb. Bu portret hal-hazırda Özbekistanın Dövlət Qaleriyasında saxlanılır. Biz onun şəklini, həmin tam ölçüdə surətini öz muzeyimizə gətirmişik, hansı ki Səttarın cavanlıq dostudur və cavanlıq vaxtda çəkmişdir. Bu evə həm bacının gəliniyəm, bu evə gəlin gəlmişəm. Bildiyiniz kimi, ömrün əvvəl anası, bacısı bir yerdə yaşayıblar. Ömrün axırına qədər bu evdə bacısı və onun oğlu Rafayla yaşayıb. Anası 65-də rəhmətə gedib, amma anasını çox istəyirmişdi, həçirçə. Rafayl danışırdı ki, anasının vəfatı, ona ölümü ona çox böyük təsir edib. Ondan sonra mənim anam əsərini neçə il özünə gələ bilmirdi, deyil. Anasına çox bağlı adam o, bu əsəri yaradıb. Ondan sonra elə bil ki, o əsər uzun müddət qalıb, dövlətə istəyiblər, amma verməyib, nəsə saxlayıb, axır illərdə verib.
Sonra da həmişə yazır ki, mənim hər sözüm, söhbətim bacımlandı, bacım Pərzad xanım. Bu vaxtacan deyir, ona gözün üstə qaşın var, söhbəti olmayıb, özləri də bir-bir mehriban olublar. Biz hamımız bu məkanda yaşayan adamlar bilir ki, hansı məişət qayğılarımız var filandır. Yəni Səttərdə o məişət qayğısı yoxdur. Əsas onun sağlığında bacısı yəni onun qayğısını çəkirdi. Ümumiyyətlə mənim aləmimdə sənətkarın məişət qayğısı olmamalıdır. O elə bir ki, onun eləyə biləcəklərinin yarısını əlindən alır. Ona görə də Səttərin baxımından mənə gəlir ki, bu işdən azad idi və mənə gəlir öz missiyasını o bilirdi. O missiyasını da şərəflə yerinə yetirdi. İnsanlar çox vaxtları ruhunda gəzdirdiyi missiyanı bilmirlər. Çox vaxt özünə də mane olurlar, başqalarına da. Səttər isə bilirdi o missiyanı. Ona görə də o gözəllik yaratdı. Yəni bu gözəllik də hamıya sevdirə bildi. Yəni Azərbaycanı sevdirmək az iş deyil. Yəni Səttər bu yöndə çox mühüm işlər gördü. İki dəfə Moskvaya gedib, ikinci dəfə orada vəfat edib. 73-cü ildə öz gündəyində də elə yazır ki, bir kupedə bacı oğlu Rəfail, Kamil Xanlarov, bir Mürsəl Nəcafı, bir də mən gedirəm, o biri kupedə o biri dostları gedir. Səttar çox maraqlı bir hadisə olub, Rəfail deyirdi ki, Səttar mənə 300 manat verdi ki, onlara ver, mənə görə gedirlər bu rəssamlar ki, xərcləyir, məndən pulu almazlar. Çünki olan vəziyyəti bu dəqiqə, o qədər də mən bilirəm. Onlar çox yaxın dostu oldular. Səttar məsələn, ömrün əvvəlki dövrlərində Kamil Xanlarovdu, Maral Rəhmanzadə, Mürsəl Nəcəfov, Tağı Tağıyev, Oxtar Sadıqzadə, Toğru Nəriman bəy onların çox yaxın olublar. Onlarla çox yaxın dostu olubdur. Onlar həmişə bura gəlib gediblər, çox mehriban olublar. Bəhlulzadənin fərdi sərgiləri dünyanın bir sıra ölkələrində nümayiş etdirilib. Onlarla muzeylərdə əsərləri daimi eksponatlar sırasındadır. Səttər Bəhlulzadə adı Azərbaycan xalqının tarixinə qızıl hərflərlə yazılmış şəxsiyyət. Səttər Bəhlulzadə haqqında yüzlərlə bəlkə də şeir yazılıb, esse yazılıb. Məqalələr yazılıb istər Bakıda, Moskvada, dünyanın hər yerində. Və şeirlər arasında isə rəhmətlik şair Ələkbər Salahzadənin Əncir Ağacı adlı bir şeir var. Doğrudan da Səttar Bəhlulzadə doğrudan Əncir Ağacına oxşayır. Saçı ilə, bir çəyi ilə, əlləri, barmaqları, qolları ilə. Heç kəs bilməsə də Abşeron cəmaatı bilir ki, Əncir ağacı heç vaxt gül açmır. Amma bəlkə də dünyanın ən şirin meyvəsini, barını, bəhərini verir. Və Səttar Bəhlulzadə doğrudan da Azərbaycanın ən şirin meyvəsini, ən şirin, ən gözəl tablolarını yaradan böyük bir sənətkarıdır. Bilirsiniz, Azərbaycanın hər şeyi var. Azərbaycanın nefti var, bütün faydalı qazıntılar var demək olar ki. Nefti var, pambığı var, taxılı var, Allaha şükür, qızılı var. Hələ bilmədiyimiz çox şeyləri var bütün zadıyla. Səttar Bəhlulzadə Azərbaycanın heç vaxt tükənməz, günü gündən dəyəri üstünə gələn faydalı qazıntısıdır. Gündəyində də yazır ki, vəziyyətim yenə pisdir, bacım səhərdən baxıb, deyir, gözün saralıb. Bir il qabaq, deyir, belə vəziyyət idi, yenə həmin hal başlayır, amma mənim planım çoxdur, fikirlərim çoxdur. İstəyirəm atamın şəklini çəkim, anamı çəkmişəm, amma ən böyük arzum da atamı çəkməkdir. Hə, indi yazır ki, Rafael də zəng eləyib Çernovsova, Moskvadakı professora ki, vəziyyəti belədir, necə eləyək? Əgər desə ki, gəlmək lazımdır,
təzədən mən getməliyəm və həqiqətən də Çernosov deyir, gəlin və 74-dən danışıram, 74-də gedir, 10 gün qalır, 10 gündən sonra elə orada da həkim deyir ki, olmaz əməliyyat və 10 gündən sonra vəfat edir orada. Və buradan sonra gəldilər, aktor görüşü oldu və özü istədiyi kimi Əmircan qəbir sandığında qoyuldu. Sonra 76-cı ildə qəbristi heykəl, gözəl heykəl, çox böyük Ömər Eldarovun düzəltdiyi heykəl, qəbristi heykəl qoyuldu. Belə baxanda 65 yaş nə idi ki? İndi mən özümü, hərdən özümü sual verim, deyim, mən Səttar müəllimdən yaşlıyam. Ancaq ki, o çox enerji istifadə eləmişdi, yəni çox istifadə eləmişdi. Ancaq mənə gəlir ki, o dünyasını dəyişəndə bu dünyadan nigaran getmədi. Mənə gəlir ki, o sözünü deyib gelmişdi. Ona görə də Səttarın əsərləri hamıya xoş gəlirdi. Yəni adi fəhliyə də, alimə də, şairə də, yazıçıya da. Yəni o elə xalq rəssamı, otur da elə xalqın rəssamı idi. Azərbaycan onun üçün bir ev idi. Hara geçsə də qapılar onun üçün açıq idi. Ona görə də mən düşünürəm ki, nə qədər Azərbaycan xalqı var, Azərbaycan insanı var, Səttar Bəhruzadənin adı yaşayacaq. Deyilənləri yekunlaşdıraraq, qeyd edək ki, Səttar Bəhruzadə sənəti özündə hansısa bir epoxanı və ya dövrü deyil, ümumiyyətlə təbiətin gözəlliyini əks etdirir və buna görə də zaman çərçivəsi tanımır, bütün epoxalara məhsusdur. Zamanı ötüb keçməyə çalışaraq ona meydan oxuyur. Səttarın həyatını isə onun yaradıcılığından ayırmaq olmaz. Çünki o yaradıcılığı ilə yaşayırdı və öz həyatı ilə, zəngin daxili aləmi ilə yaradırdı. Kütlə içərisində fərd olmaqdan qorxmayanlardan biri idi Səttar. Xasiyyətini, ruhunun gücünü və azadlıq yanğısını o əsərlərinə köçürmüşdü. Onun obrazı bütün əsərlərində görünür. O insanlara yalnız əsərlərini hədiyyə etmirdi. Özünü bütünlüklə insanlara və yaradıcılığına həsr etmişdi. Buna görə də şəxsi həyata, ailəyə sadəcə Səttar payı çatmamışdı. Onun varisi qalmadı, ancaq bizə əsərlərindən ibarət qiymətsiz miras qoyub getdi.